Əsrlər boyu qəlbimizdə məhəbbətlə yoğurduğumuz atəşi nəsillərdən nəsillərə ötürdük. Könlümüzə hərarət verən odu şəffaflıq, əmin-amanlıq və sülhsevərliyi təcəssüm etdirən günəş və ulduzları sehirli naxışlara köçürərək mədəniyyət incilərimizdə əks etdirdik. Qəlbimizi isidən bu hissləri müxtəlif dillərdə danışan, müxtəlif dinlərə, fərqli mədəniyyət və ənənələrə mənsub olan insanlarla paylaşdıq. Bəşəriyyətə, insanlığa, sülhə olan sevgimizin məşəlini əbədi yaşatmaq üçün onu musiqi ilə bəslədik. Bu musiqi Azərbaycan xalqının ürəyində yaşayan sevginin gücü ilə alovlanır və bugün bizim dostluq tonqalımız bütün musiqi sevərləri odlar yurduna toplayır. Əbədi məşəlin sehri ilə sevginiz, arzunuz coşublaşacaq. Odun ritmi ilə, nərməsi ilə ruhunun atəşi alovlanacaq.